Salam dəyərli dəyəcilər. Bu paylaşımda bankədə piti pişirdik. Ekran çevir. Keçən ay işləyimə görə yemək vlogları çəkə bilmədim. Dedim qayıdıramsa patlayış bir yeməklə qayıdım. Adət əmrimizə uyğun ətimizi şillədirik. Buna bıçağı daha götürmüşəm. Ətlərimizi doğrayıb sonra isə keçirik soğana. Aşıq qərib, soğandan ürək olur. Bəli, ürəklə soğandan olur. Çünki sevgi də göz yaşı verir, soğan da. Kartoflarımızı kub şəklində doğrayırıq. Bu zəfərənə 5 euro pul verdim. Qramı 5 euro. Bankələrimizi düzəldənə qədər zəfəran dəmləyirik. Suyu əlavə edib qoyuruq qırağa. Sonra isə mənim atam qardaşım, noxudumuzu çağırırıq. Hər birinə 2 qaşıq əndər deyik. Bu arada noxudu 4-5 saat əvvəl suya qoyun. Ətlərimizi də riyaziyyat dəqiqliyi ilə qoyuruq. Daha sonra kartoflarımızı, soğanımızı əlavə edirik. Normalda buna quyruq da vururlar. Olmaz-olmazlardır. Amma mən quyruq sevmirəm. Zəhləm gedir quyruqdan. Bankələrə zəfəran və su əndərdik və bitiririk. Mətbəxin vəziyyətini görməyinizi istəmərəm. Baxanda özüm qorxuram. Avtobusdakı xallar kimi biraz mehribanlaşın. Bankələrin patlamaması üçün suyu soyuq əlavə edin. Pişdikcə də kəfni yığın. Ən azı 4 saat qaynatdıqdan sonra qoyduq peçə. 180 dərəcədə 1 saat pişiririk və pitimiz hazırdır. Sobaya qoyanda bankanın başını bağlamayın, yoxsa daşar. Başıma gəldi. Bulyonun rəngi çox gözəl alınıb. Hesab edin ki, görməmişsiniz. Digər qaba da içliyini əlavə edib muş edirik. Göz haqqınızı halal edin. Səhər açıldı, Allahım da olsun. Gecə birdən pişirmişəm, səhər açıldı. Əlim yandı. Bulyon çox qəşəng olub. Əti də pambıq kimidir. Ümid edirəm, videonu bəyəndiniz. Dəstək üçün zəhmət olmasa səhifəmizi takip etməyi unutmayın.